GT sıralarında Opel avtomobilləri arasında ən məşhurlardan biri, kompakt və balaca olmasına baxmayaraq Opel'in, deyək ki, Avropada ən böyük satış bazarını təşkil edən avtomobillərdən biri Opel Corsa'dır. Bu avtomobil B klasa malikdir və kiçik olmasına baxmayaraq, xüsusən də Avropada inkişaf etmiş ölkələrdə, şəhər trafikində benzin baha olan ölkələrdə belə kompakt balaca avtomobillərə ehtiyac çoxdur. Çünki bu avtomobillər həm mühərrik həcminin kiçik olmasına görə daha az yanacaq sərf edir, həm də dar küçələrdə daha manevrlidir. Test drive'da iştirak edən Corsa hardısa eksteriyer dizaynı baxımından rally avtomobilini xatırladı. Bu onun üzerine yapıştırılan yazı ve renklerden ileri geldi. Lakin əslində qalsa bu avtomobilin heç bir rally avtomobiliyle əlaqəsi yoxdur. Opel Corsa'nın eksteriyer dizaynında ona bəzək veren amillerden biri ön hissədə xrom elementlerden geniş istifadə olmasıdır. Həmçinin təkər disklərinin dizaynı ve 16 düymlük bu disklərdə avtomobilə xüsusi yaraşığı verir. Hatchback kuzonu malik olan bu avtomobilin arka dizaynı hakkında da uzun danışma olar. Ümumiyyətlə, Avropa ölkələrində balaca avtomobillərdə məhz bu kuzov, yəni hatchback kuzovu daha populyardır. Avtomobilin arka bamperində 4 ədəd parking radarı quraşdırılıb. Həmçinin bagaj həcmi hakkında onu demək olar ki, burada yük bölümü üçün 350 litrlik yer qoyulub. Opel Corsa gənc insanlar, cavan ailələr, ümumiyyətlə cavan ruhlu nəsil üçün nəzərdə tutulan bir avtomobildir. Bu kompakt avtomobil həm də sürücü avtomobildir. Çünki onda əsasən sükan arxasında oturmaq daha maraqlıdır. Söyləyirəm ki, arxa sıra sərnişinlər üçün də burada 3 nəfər sərnişin arxa sırada yerləşə bilər. Lakin daha maraqlı hissə söz yox ki, ön hissədir. Ön hissədə sürücünün əlinin altında müasir musiqi mərkəzi, kondisioner var. Həmçinin yuxarı hissədəki informasiya displeyindən müxtəlif vaxt tarixə bağlı, temperaturla bağlı informasiyaları əldə etmək olar. Ən əsas məsələ bu balaca avtomobildə cruise kontrolun olmasıdır ki, bu sürətli düzlüklərdə avtomobilin sürətini stabil saxlamağa imkan verir. Opel Corsa'nın sürət qutusu 4 pilləli avtomatikdir. Bu sürət qutusu 1,4 litrlik 100 at güclü mühərrikin potensialını ön təkərlərə ötürür. Həmçinin avtomobilin salonu haqqında demək olar ki, materialların keyfiyyəti qənaətbəxşdir. Salon parça salondur və sürücünün başının üzərində panoram yük var. Opel Corsa avtomatik sürət qutusu ilə çox sərfəli seçimdir. Dinamik, cazibədar və kompakt. Corsa Astra modeli kimi agresiv və idman sayağı deyil, o daha mülayimdir. Lakin istənilən halda Corsa'nın da opsi variantını seçmək olar. İstehsalda olduğu 30 il ərzində Corsa 11 milyondan artıq buraxılıb. Bu rəqəm də təsdiq edir ki, megapolislərdə əksər əhali bu tip avtomobillərə üstünlük verirlər. B segmentinin nümayəndəsi, tükanın elektrogücləndiricisi, qanayətçil və güclü mühəriki, salon rahatlığı ilə öynə bilər. Çünki onun buna ən azından haqqı var. Unutmaq olmaz ki, Opel Corsa avtomobilinin arxasında Alman keyfiyyəti söz dayanır.